Hər kəsə salam, kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Öncədən təşəkkürlər. Mövcud vəziyyət bir neçə sual ortaya çıxarır. Müharibə olacaq yoxsa yox? Olacaqsa nə vaxt? Nəticələri necə olacaq? Və s. Hazırda hər kəsi bu suallar maraqlandırır. Vəziyyətin müharibəyə gətirdiyi doğrudur. Ancaq sualların cavabları barədə isə konkret nə isə demək mümkün deyil. Süngtin paşiyan hər variantı yoxlayaraq sülh prosesindən yayınmağa çalışıb. O, inteqrasiyaya mane oldu, danışıqlar prosesinin maksimum uzamasına şərait yaratdı, ölkəsini Qərblə Rusiya arasında qarşıdurma obyektinə çevirdi. Aydın məsələdir ki, vəziyyətin bu həddə gəlib çatmasının səbəbi onun artarda etdiyi səhvlərdir ki, o yenə bundan dərs çıxarmır. Ermənistan bəzi dövlətlərin arxalanaraq beynəlxalq təşkilatlardan sui-istifadə edərək bütün imkanların istifadəsi ilə bölgədə güya əblokada və humanitar böhran ən mövcudluğu haqqında yalan və əsasız iddialarla Azərbaycanı qarşı bütün dünyada qara axma kampaniyası aparmaqla məşğuldur. Ermənistan tərəfi sülhə yönəlmiş real addımlardan yayınır. Ermənistanın müdafiə naziri Suren Papikanyan Kiprinə səfərini ləğv edib, buna səbəb kimi Azərbaycanla sərhəddə vəziyyətin gərginləşməsini göstərib. İrəvandan sərhədə doğru irəliləyən hərbi kolonun görüntüləri də yayılıb. Bütün bunlar Ermənistanın sərhəd boyu ərazilərdə genişmiqyaslı təxribatlara hazırlaşdığını göstərir. Onların məqsədi aydındır. Rəsmi İrəvan Bakıdan beynəlxalq müstəvidə şikayət etmək istəyir. Erməni ekspert Avetik İshxanyan sərhədə baş verən gərginlik barədə danışarkən deyib ki, Paşinyan məqsədlərinə nail olmaq üçün müharibə tərəfdir. 2020-ci ildə onun yaratdığı müharibənin məqsədi Qarabağdan xilas olmaq idisə, indi təradəcəyi müharibənin məqsədi qitədən çıxmağa hesablanıb. Paşinyan öz məqsədinə nail olmaq üçün insan həyatını qurban verir. 2020-ci ildə də bunu etdi, 2022-ci ildə də. İndi də eyni şeylər təkrarlanır. Erməni ekspert son günlər İrəvan-Moskva xəttində baş verən gərginliyə diqqət çəkib. Qeyd edib ki, hər şey hazır ssenari üzrə davam edir. Politoloq Asif Nərimanovun fikincə Ermənistan bir neçə istiqamətlərdə təxribatlara əl ata bilər. Bunlar Kəlbəcər, Sədərək, Laçın və Zəngilandır. Düşmən əsas hərbi əməliyyatları Ermənistanla şərti sərhədimizdə keçirəcək. Ermənistan Azərbaycanın Qarabağ bölgəsindəki silahlı qüvvələrini yivsək döyüş hazırlığı səviyyəsinə çatdırıb. Təkcə son bir həftə ərzində Ermənistanda ehtiyatda olan 10.000-ə qədər hərbiçi çağırılıb. Rəsmi Bakının bu məsələdə mövqeyi qətidir. Xarici İşlər Nazirliyindən verilən məlumatda bildirilib ki, Azərbaycanın sülh prosesinə sadiqliyi möhkəmdir və bu mövqe 2020-ci ilin noyabr ayından etibarən atdığımız ardıcıl addımlarla sübut edilib. Suverenliyimizi və ərazi bütövlüyümüzü qorumaq əzmimiz eyni dərəcədə möhkəm və qətiyyətlidir. Müharibənin nəticələri barədə düşünmək tezdir. Əsas məqsəd müharibənin olmaması, məsələnin sülh yolu ilə həllidir amma nəticələrin Ermənistanın ziyanını alacağı dəqiqdir.